Salam əziz izləyicilər. Necəsiz? Ümid edirəm ki, yaxşısınız. Mən bu günləri sizlerle birgə 6-cı sinif Azərbaycan dili heykal təraş Mirali Mirqasimov mövzusunun çalışmalarını izah edəcəm. Zətdən əvvəl bir şey xatırlatmaq istəyirəm ki, kanalıma abunə olmağa və like atmağı unutmayın. Gəlin başlayaq. Aha, birinci çalışmayla başlayaq. Lüğətdən istifadə edərək təmənasız festival Tə təcəssüm sözlərinin mənalarını izah edin. Təmənnansız nə deməkdir? Təmənnansız özü üçün bir məqsəd, fayda, mənfət güdməyən. Yəni təmənnansız, yəni özünə bir fayda, məqsəd ıı, istəmədən birinə yaxşılıq etmiş. Yəni təmənnansız özü üçün bir məqsəd, fayda güdməyən. Festival nədir? Festival müsabiqədir. Məsələn, rəssim festivalı, musiqi festivalı və s. Təcəssüm nədir? Təcəssüm bir şeyin maddi təzahürü ifadəsidir. 2. Uyğunluğu müəyyən edin. Merella ailənin yeganə övladı idi. Bizdə mətndə təsdiq edən bir məlumat yoxdur. Deməli, burada bunu deyəm, biraz anlsıdım. M. Hmm. 2 də 2 ona uyğun gəlir. Aha. Burda oldu A. A. Burda oldu A. Mhm. Sən nöqtə qoydum. Deməli mətnə bunu təsdiq edən məlumat yoxdur ki, o yeganə övlad övlad idi. Mirelli Mirqasimov Azərbaycanın ilk heykəltaraşı olmuşdur. Mətində belə bir məlumat yoxdur. Belə bir məlumat var ki, Azərbaycanın ilk oxuyan heykəltaraşı olmuşdur. Yəni bu bir dəqiqə. A buydu. Nə oca mətnə verilən məlumata zidddir. Mətnə deyilirdi ki, ilk oxuyan verilən məlumata zidddir. Deyim. Mhm. Deyir ki, Ananın portreti əsərində Ceyran xanımın obrazı yaradılmışdır. Məsələn birbaşa deyilməsə də, bu nəticəyə gəlmək olar. 3. Nəyə görə Ceyran xanımını? xanım xanım oğlunu daim danışdır, danışmasına çalışırdı? Çünki kiçik 2 yaş uşaq içən eşin eşitmə qabiliyyətini itirmişdi. Və onun söz ehtiyatı artıq o eşitmədiyi üçün insanlara, yəni nə danışsın, danışa da danışmaq, danışmırdı və həm hərçinin də həmin o söz ehtiyatları da danışmadığca yadından çıxıb gedirdi və içən qapanlıq uşaq olurdu, danışmırdılar. Danışmır uşaqlar. Ona görə də o da hər zaman oğlunu danışdırmaq istəyirdi ki, oğlu içən qapanlıq olmasın danışsın, normal uşaqlar kimi danışsın. Yəni eşitmədiksə o da danışmasın. İstəyiriz ki, oğlu eşitməsə də danışsın. Nə üçün Valideynləri Mirəliyi adi məktəbə gitməsini istədilər? Çünki adi ə, adi uşaqlar danışırlar, vəsayət, danışırlar və, və Mirəli də həmçinin, Mirəli də həmçinin onlardan baxıb daha çox danışacaqdı ki, daha çox danışacaqlar. Eşitməsə də onların üz mimikaları ilə ağzındakı hərfləri artıq anlayacaqdır ki, onlar nə haqqında danışırlar. 5. Nə üçün mətndə fərqləndirilmiş eşitdir di? Dinləyirəm sözləri dırnaq içərisinə verilmişdir. Baxaq. 1. Dinləyirəm. Deməli ona tənrə. Dinləyirəm. Burda burda niyə dırnaq içində? Miraylı anasını sakitləşdirirdi. Anazın, sən narahat olma. Mən özümə nəzarət edirəm. Danışıram və dinləyirəm. Mənim çoxlu yaxşı dostlarım var. Dinləyirəm deyəndə, yəni burada məcazi mənada dinləyirəm deyirəm. Çünki on, o, eşitmir də axı. Yəni eşitmə əngəli var idi. O eşitmir də. Amma o məcazi mənada, yəni insanın üz mimikalarına baxaraq, ağzındakı məsələn, hərflərindən baxaraq artıq o başa düşürdü ki, insanlar onunla nə soruşur və ya nə danışıblar. Ona görə də məcazi mənada dinləyirəm. Deyir, eşidirəm annam. Aha. Bir neçə ay sürən məşğulluqlardan sonra Mirali artıq yaxınları ilə sərbəst söhbət edə bilirdi. O danışır və gözləri ilə eşidirdi. Həmçinin burada da məcazi mənada gözlərlə eşitmək olar? Xeyr, gözlərlə eşitmək olmur. Yəni o gözləri ilə görürdü ki, insanların üz mimikalarından, onların ağzından çıxan sözlərdən belə başa düşürdü. Yəni burada Daha bizə deyək ki, içə, dırnaq içərisinə verilmişdir. Çünki orada məcazili var. Yəni həqiqi məna da deyil. Ki, dil qaydaları gəlir. Gəlin dil qaydalarını oxuyaq. Aha, feilin şəkilləri, xəbər şəkilləri. Danışanın münasibətindən aslı olaraq feil ifadə etdiyi hərəkət əmr və ya arzu olunur. Lazım və ya vacib sayılır. Şərt kimi qoyulur. Və ya sadəcə xəbər verilir. Bunlar feilin şəkilləri deyil hər bir şəkli müəyyən qrammatik formaya malikdir. Məsələn, əmr şəkli. Bunu bil, əmridir. Arzu şəkli. Caş bunu biləsən? Caş var da burada. Bunu biləsən, yəni tam bilmirəm ki, bəlkə bu arzu deyil, arzu deyil, arzu şəkli deyil, başqa bir şəkildə. Amma caş bunu biləsən artıq bilir ki, arzu şəkildə. Lazım şəkli. Bunu bilə biləsinsən vacib şəkli bunu bilməlisən. Yəni müəllim məli malı, məli şəkilçisi ilə özəlləşdir. Şart şəkli. Bunu bilsən. Bunu bilsən, yəni ardı da var. Şərt var da sonunda. Xəbər şəklində bunu bilirsən. A, fəilin şəkilləri müvafiq şəkilçi qəbul etdirsən sonlara şəxsə görə dəyişir. Baxsam, baxmalıyam, baxısa, baxar Bax asısan, bax asan, əmr şəklini xüsusi şəkildə olmadığına görə yalnız şəxslərə görə dəyişir. Bax, baxım, baxsın, baxım və s. Xəbər şəçinin olan fel fel isə həm zaman, həm də şəxsə görə dəyişir. Baxdım, baxırsan, baxacaq, baxacağık və s. İndi altdə qalmışdıq. Mətnə göy rənglə verilmiş Feil hərəkətin vacib olduğunu bildirir. Baxaq. Narahat olma. Burda məluməlli şəkilçisini görük. Xeyr. Deməli bu nədir? Vacibdir. Xeyr, bu vacib şəklində deyil. Hə. Arda da burdadım. Bildirirdilər, deyil. İtirəcək vacib şəklində deyil çalışır da vacib şəklində deyil, kömək etməli. Et sözün çəkimi məlum məllə. Baxın burda məlum məlləni görürsüz. Şəkilçi budur. Deməli burada vacib şəklində olduğunu bildirir. Hansı fel? Həcətin vacib olduğunu bildirir. Kömək etməli. Belə yazırıq. Yetdi. Oxuyun. Fel şəkillərindən asılı olaraq cümlələrə məna çalaraq salları arasındakı fərqi göstərəm. Təhsilə diqqət ayrılacaqdır. Burada açaq. Baxın, burada açaq şəkilçisi var, yəni zaman şəkilçisidir. Deməli, bu nədir? Xəbərdir. Təhsilə diqqət artırın. Burada nədir? Əmrdir. Yəni əmr etmə ki, məsələn, onun məsləhəti də ola bilər ki, təhsilə diqqəti artırın və ya xahiş də ola bilər ki, Məsələn, xahiş edirəm təhsilə diqqət artırın, yəni əmr şəklindədir. Əmr. Təhsilə diqqət ayrılmalı,malı varsa, deməli bu vacib şəklindədir. Vacib. Deyim yazaq. Vacib. Aha. Vacib şəklindədir, çünki məluməli var. Təhsilə diqqət ayırlarsa bu deməli şərt. Şərtdir. Nöqtə nöqtə də var. Şərt istəyir. Kəş təhsilə diqqət ayırla. Burda artıq arzudur. Kəş görürük axı. Ya Çaş yazırdım elə. Arzum. S. Təhsilə diqqət ayırla sıdır. Burda nə də artıq lazımdır lazım ayrılasıdır. Fellərə uyğun şəkilçilər, şəkilçilər artırmaqla cümlələri köçürün. Aha. Biz mütləq bu kitabı oxunmalıyıq vacib şəklində yazırıq. Oxu malıyıq. Bizdən sonra da gəlir. Oxunmalıyıq. Çeş ata məzuniyyətdən tez qayıda. Yazaq. Qayta. Növbəti mərhələdə kim? Kim? Çetsə, çetsə. Olacaq burada nə? Çetsə çətsə. Bu nə oldu? Şərtdir bu. Bu şərtdir. İkincisə isə Olimpiadda o gedəcək. Gedəcək. Əcək. Əcək var, yəni xəbər şəklində açaq, əcək. Bu da olduq xəbər. Sabah məktəbimizə xarici qonaqlar gələcəklər. Gələcək. Gəlmək Açıq əcək əcək. əcəklər və lallər. Lal açacağıq. Çeşdiyim, Açaq. Cəl əcəklər. Çəchdiyimiz şəkillər müsabiqəyə göndərdilər. Göndərdilər. Tər dilər. Və ya çəkdim. Burada heç birində əmr istifadə etmədik də. Hə? Və ya yazıq çəkdiyiniz şəkilləri müsabiqəyə göndərin. Bu da artıq əmr olacaq. Göndərin. Aha. Və əziz izləyicilər, mən bu günləri 6-cı sinif Azərbaycan dili Heycaltarəş Şmirəli Mirqasimovdum nəfsinin çalışmalarını necə etdim. Bu dərsi də xəbər şəklində olan feillərin yazılışı və tələffüsü. Burada 4 qayda var. Həmin bu dərsi də bundan sonrakı digər dərsimizdə izah edəcəyəm. Çünki videomun uzun olmasını istəmirəm. Sağ olun əziz izləyicilər. Kanalıma abunə olmağı və like etməyi unutmayın. Sağ olun.